Salam əziz müəllimlər, hər birinizi xoş gördük. Bugün sizinlə Levi-Goska haqqında danışacağıq. Levi-Goski sosial inkişaf nəzəriyyəsinin banisidir. Bu nəzəriyyə müasir təhsil sistemində çox böyük əhəmiyyət daşıyır. Çünki Vygotsky öyrənməyə sosial yanaşma gətirmiş və müəllimin rolunu dəyişmişdi. Onun fikrincə uşaq tək başına deyil, sosial mühit daxilində inkişaf edir. Bu yanaşma bugün aktiv təlim metodlarının əsasını təşkil edir. Levi-Goski kimdir? Levi-Goski Rus psixoloq olubdur. 1896-cı və 1934-cü illərdə yaşayıbdır. 38 yaşında vəfat edibdir. Qısa ömür sürməsinə baxmayaraq təhsil psixologiyasına böyük təsir gətirmişdir. Vygotsky sosial konstruktivizmin nümayəndəsidir. O hesab edir ki, bilik hazır şəkildə verilməməlidir. Sosial qarşılıqlı əlaqə vasitəsilə formalaşmalıdır. Və bu fikir göstərir ki, müəllimin köməyi müvəqqətidir və məqsəd şagirdi müstəqilliyə çatdırmaqdır. Bəs sosial inkişaf nəzəriyyəsinin əsas ideyası nədir? Vygotsky'yə görə zehni inkişafın əsasında sosial münasibətlər dayanır. Uşaq valideyn, müəllim və daha təcrübəli yoldaşla ünsiyyət zamanı yeni bacarıq qazanır. Ən vacib fikir ondan ibarətdir ki, öyrənmə inkişafdan əvvəl gəlir. Bu da o deməkdir ki, düzgün təşkil olunmuş dərs uşağın inkişafını sürətləndirir, müəllim aktiv rol oynayır. Piaget və Vygotsky arasındakı müqayisəni istəyirəm öyrənək. Deməli, soldakı gördüyünüz şəkil Piaget'in nəzəriyyəsi ilə bağlıdır. Uşaq tək başına öyrənir, müstəqil və fərdi şəkildə inkişaf edir, öyrənərək. Amma sağdakı şəkil Vygotsky ilə bağlıdır. Vygotsky deyir ki, uşaq ünsiyyət qurduqca, sosiallaşdıqca öyrənir və inkişaf edir. Piaget deyirdi ki, uşaq inkişaf mərhələlərindən keçməlidir və yalnız müəyyən mərhələdə müəyyən mövzunu öyrənə bilər. Vygotsky deyirdi ki, sosial dəstək vasitəsilə inkişaf sürətləndirə bilər. Burada əsas fərqimiz nə oldu? Piaget deyir ki, fərdi kəşf olunmalıdır, müstəqil işləməlidir uşaq. Vygotsky deyir ki, sosial qarşılıqla əlaqə olmalıdır, ünsiyyət olmalıdır. İndi isə Y-dən danışaq istəyirəm. Yaxın inkişaf zonasının baş hərfləri Y adlanır. Və yaxın inkişaf zonası şagirdin tək başına edə bilmədiyi, şəkildə də gördüyünüz kimi, köməklə edə bildiyi sahədir. Vygotsky deyir ki, tapşırıq çox asan olsa inkişaf olmur. Çox çətin olsa uşağın motivasiyası azalır. Burada sual çıxır ortaya. Bəs asan da verə bilmirik, çətin də verə bilmirik. Bu şagirdi biz necə öyrədək? Vygotsky deyir ki, optimal çətinlik səviyyəsini tapmalısınız. Yəni, bunun ortasını tapın. Daha sonra danışaq biz zonalardan. Zona modelində 3 zona var. Birinci zona rahat zona adlanır. Yəni, şagird artıq müstəqil edə bildiyi bacarıqlar rahat zonadır. İkinci zona yaxın inkişaf zonası adlanır. Köməklə yeni bacarıqlar öyrədir. Yəni, ananın köməyi ilə, müəllimin köməyi ilə, hansısa bir şəxsin köməyi ilə öyrənə bildiyi bacarıqlar. Üçüncü zona çətin əlçatma zonada hazır olmayan və çox çətin tapşırıqlar deməkdir. Valideynin dəstəyi ilə İkinci zonadakı olan şagird üçüncü zonaya çata bilər. Və uşaq üzməyi müəllim köməyi ilə öyrənir, daha sonra müstəqil üzür deyə Vygotsky qeyd edir. İndi isə gəlin scaffoldingdən danışaq. Scaffolding müəllimin göstərdiyi müvəqqəti dəstəkdir. Yəni, bir yerə qədər göstərilən dəstək. Sonuna qədər müəllimin dəstəyi olmur təbii ki. Müvəqqəti bir dəstəkdir. Müəllim istiqamət verir, nümunə göstərir, sual verir, tapşırığı hissələrə bölür. Şagird bacardıqca, bacarığa yiyələndikcə bu dəstək azalır. Və scaffoldingin strategiyalarına daxil olanlar nələrdir? Scaffoldingin strategiyasında açar sözlərin izahı, nümunə göstərilməsi, yönəldirici sualların verilməsi, çətinliyin tədricən
artırılması. Baxın, testdə düşür. Çətinliyin tədricən artırılması deyəcəksiniz scaffolding. Xahiş edirəm, scaffoldinglə yaxın inkişaf zonasını qarışdırmayın. Bu scaffoldingə aiddir. Və burada məqsəd şagirdin sadədən mürəkkəbə doğru artıq yavaş-yavaş işləməsidir. Gəlin bir nümunəyə baxaq. Riyaziyyat dərsindən bir nümunədir. Problemimiz nədir? 23 + 17 bərabərdir neçə eləyir? Burada müəllim bu problemi həll etmək üçün nə etməlidir? Birinci uşağa onluq və vahidlərə ayırmağı addım-addım izah eləyir. Baxın, addım-addım. Təcrübə. Şagird müəllimin köməyi ilə tapşırığı tamamlayır deməkdir. Müstəqillik. Sonra şagird tək başına edir. Scaffolding tamamlanır. Deməli, scaffoldingdə birinci nə gəlir? Problemi həll etmək üçün. Onluqlara və vahidlərə ayırmağı müəllim öyrədir, addım-addım izah edir. Şagird müəllimin köməyi ilə tapşırığı tamamlayır. Yəni, 23-ün üstünə artıq 17-ni gələ bilir. Artıq müstəqil şəkildə şagird işləməyə başlayır. Yəni, müəllimin köməyinə artıq ehtiyacı olmur öyrənəndən sonra. Bu da təbii ki, scaffolding adlanır. Və dilin və müəllimin rolu nədir? Dostlar, dilin rolu ondan ibarətdir ki, Vygotsky'yə görə dil düşüncənin formalaşmasında əsas vasitədir və əsas mərkəzdə dayanır, maksimaldır. Piaget'dən ən böyük fərqi bundan ibarətdir. Piaget deyir ki, dilin rolu minimaldır, amma Vygotsky deyir ki, dilin rolu maksimaldır. Uşaq əvvəl başqaları ilə danışır, sonra daxili nitq formalaşır dil sayəsində. Bu daxili nitq düşüncəyə çevrilir. Deməli, ünsiyyət buradan çıxır ortaya ki, ünsiyyət inkişaf üçün vacibdir. Müəllimin rolu nədir? Müəllim sadəcə məlumat verən deyil, o vasitəçidir, bələdçidir. Müəllim şagirdi müstəqilliyə aparmalı olan bir vasitəçimizdir. Müəllimin rolu budur. Müəyyən bir vaxta qədər müvəqqəti kömək göstərən bələdçi, vasitəçi. Baxın, testlərə düşür. Və son olaraq qeyd edeyim ki, nəticəmiz nədən ibarətdir? Nəticə olaraq bunu deyə bilərik ki, sosial mühit inkişaf üçün vacibdir. YIS ən effektiv öyrənmə sahəsidir. Scaffolding müvəqqəti dəstəkdir. Baxın, yadda saxlayın, müvəqqəti dəstək hardadır? Scaffoldingdə. Ən effektiv öyrənmə hardadır? YIS-də. Müəllim şagirdi müstəqilliyə aparmalıdır. Təkrar deyirəm, müəllim şagirdi müstəqilliyə aparmalıdır. Sadədən mürəkkəbə doğru dəstək göstərməlidir, öyrətməlidir, nümunələr verməlidir ki, şagirdə çətin olmasın. Diqqətiniz üçün təşəkkür edirəm. Dərsimiz bu qədər idi. Ümid edirəm, sizin üçün xoş oldu. İzlədiyiniz üçün də təşəkkür edirəm.